Salam, dəyərli 6-cı sinif şagirdləri. Bu dərsimizin mövzusu sadə və mürəkkəb ədədlər haqqında olacaq. Belə bir araşdırmaya baxaq. 1, 2, 7, 13, 18, 22, 25, 27 və 36 ədədlərini bölənlərinin sayına görə qruplaşdıraq. Belə ki, bölənlərinin sayı 2-dən az olan ədədləri, bölənlərinin sayı 2 olan ədədləri, eləcə də bölənlərinin sayı 2-dən çox olan ədədləri qruplaşdıraq. Həlli. Bölənlərinin sayı 2-dən az olan ədədlər yalnız 1-dir. Bölənlərinin sayı 2 olan ədədlər isə 2, 7, 13-dür. Məsələn, 13-ün bölənləri 1 və 13-dür. Bölənlərinin sayı 2-dən çox olan ədədlər 18, 22, 25, 27 və 36. Məsələn, 36-nın bölənləri 1, 2, 3, 4, 9, 12, 18 və 36-dır. Təbii ki, biz bu ədədləri verilmiş nümunədən seçdik. Belə ədədləri sonsuz şəkildə davam etdirmək olar. Beləliklə, bölənlərinin sayı 2 olan, yəni yalnız vahidə və özünə bölünən ədədlərə sadə ədədlər deyilir. 2, 3, 5, 7, 11, 13 və s. Bölənlərinin sayı 2-dən çox olan ədədlərə mürəkkəb ədədlər deyilir. 4, 6, 15, 27 və s. Dəyərli şagirdlər, bu hissədə önəmli bir qeydi vurğulamaq lazımdır. 2-dən başqa bütün cüt ədədlər mürəkkəb ədəddir. Yəni, 2 yeganə cüt ədəddir ki, o sadədir. Çünki onun bölənləri 2-yə bərabərdir. 1 və 2. Bir ədədi isə nə sadədir, nə də mürəkkəb. Dəyərli şagirdlər, qeyd etdi ki, ədədin bölənlərinin sayı 2-dən çox olarsa, belə ədədlər mürəkkəb ədədlərdir və hər bir mürəkkəb ədədi 2 natural ədədin hasili şəklində göstərmək olar. Məsələn, 36 mürəkkəb ədəddir, çünki onun bölənlərinin sayı 2-dən çoxdur. 36-nı 2 natural ədədin hasili şəklində, yəni 9 və 4-ün hasili şəklində yazmaq olar. Qeyd edək ki, verilmiş hasildə vuruqlardan biri və ya hər ikisi mürəkkəb ədəd olarsa, həmin ədədlərin özlərini də 2 natural ədədin hasili şəklində yazmaq olur. Gördüyümüz kimi 9, 3 ilə 3-ün hasili, 4 isə 2 ilə 2-nin hasilidir. Qeyd edək ki, sonuncu yazılışdan göründüyü kimi, yəni 36-nın 2, 2, 3 və 3 ədədlərinin hasili şəklində yazılışında vuruqların hər biri sadə ədədlərdən ibarətdir. Məhz belə yazılışlar ədədin sadə vuruqlara ayrılışını ifadə edir. Verilmiş mürəkkəb ədədin sadə vuruqlara ayrılışını sxem üzrə də göstərmək olar. 240 ədədi mürəkkəb ədəddir. Bu ədədi 24 və 10 ədədlərinin hasili şəklində yazmaq olar. Göründüyü kimi 24 və 10 hər biri mürəkkəb ədəd olduğundan bu ədədlərin hər birini yenə də 2 natural ədədin hasili şəklində yaza bilərik. 24, 4 və 6-nın, 10 isə 2 və 5-in hasilindən ibarətdir. 4 və 6 hər biri mürəkkəb ədəd olduğundan 4-ü 2 vur 2, 6-nı 2 vur 3 şəklində yazmaq olar. Beləliklə, ən sonda alınan sadə vuruqları ardıcıl olaraq yazsaq, 240 bərabərdir, 2 vur 2 vur 2 vur 2, vur 3, vur 5. Bu yazılış 240 ədədinin sadə vuruqlara ayrılışını ifadə edir. Dəyərli şagirdlər, bu dərsimizin mövzusu sadə və mürəkkəb ədədlər, eləcə də mürəkkəb ədədin sadə vuruqlara ayrılışını ifadə etdi. Sağ olun, uğurlar.